Salam əziz şagirdlər, növbəti sınavda xoş gördük. Mən bugün sizə İnci Baxşalı'nın 11-ci siniflər üçün olan aylık sınav toplularından Sentyabr sınav 2-nin izahını verəcəm. İlk testimizdən başlayarak. Birinci testimizdə bizdən düzgün variant istəyir, yəni artikl istəyir. İnciniyə mühəndis sözümüz salih bilən tək isim olduğuna görə, yəni peşə adlarının qarşısında həmişə çox hallarda en artikl işlənir deyinə. Bu da saitlə başladığına görə ən. İkinci tərəfdə isə Kaukasiz Qafqaz dağlarına söhbət getdiyinə görə Z. Üçüncü tərəfdə yenə The Caucasus is rich with gold, yəni Qafqaz dağlarından danışır ki, qızıl və digər minerallarla zəngindir. Digər tərəfdə isə bas avtobus sözümüz salə bilən təksim olduğuna görə qarşısına E artiklini işlədəcəyik. Digər tərəfdə isə home sözünün qarşısına artikl işlənməz. Düzgün cavabımız burada olacaq B variantımız. I am an engineer. Mən mühəndisəm. I often go on an excursion to the Caucasus to look for minerals. Mən deyir tez-tez Qafqaz dağlarına mineralları axtarmaq üçün deyir ekskursiyaya gedirəm. The Caucasus is rich with gold and other minerals. Deyir Qafqaz dağları qızıl və digər minerallarla zəngindir. After I finish my work, mən işimi qurtardıqdan sonra I take a bus, mən avtobusa minirəm və come back at home və evə gəlirəm. İkinci testimizə baxırıq. Əgər əzəz bağlayıcısını veribsə, sifət olduğu kimi olacaq. Düzgün cavabımız burada A variantı good və D variantı well ola bilər. Sadəcə burada baxırıq ki, əgər hərəkət izah olunursa well zərf götürəcəyik, isim izah olunursa good sifət götürəcəyik. Mənim qardaşım deyir, mənim kimi yaxşı üzür deyir. Necə üzür, yaxşı üzür, hərəkət izah olunduğuna görə düzgün variantımız D variantı belə olacaq. Üçüncü testə baxırıq, yenə artikl seçirik. Friend, dost sözümüz sayılə bilən tək isim olduğuna görə qarşısına a friend deyəcəyik. İkinci tərəfinə isə baxırıq, English teacher verib. Burada teacher müəllim sözünə görə an artikl işlənməlidir. English'da saytlə başladığına görə an olacaq. E-ən olan biz A variantımız var, bir də D variantımız var. Üçüncü tərəfinizə baxırıq. In Baku deyirik. Şəhərlərin qarşısında artikl işlənməz deyini. Burada düzgün cavabımız D variantı gedəcək. Digərlərinə baxırıq. Digərlər he translates articles. Cəm isimlər əgər cümlə ortasında verilərsə, bunlar əsasən qeyri-müəyyən halında olduğuna görə bunların qarşısında artikl işlənmir. Digər tərəfində isə artıq the articles. Burada müəyyəndir, çünki cümlə əvvəlində işlənib. Onun deyir tərcümə elədiyi məqalələrdən danışdığına görə burada zi artiklı işlənir. Amma birincidə isə deyir o məqalələr ingilis dilindən, rus dilindən məqalələr tərcümə edir. Burada dəqiq bilinmir. Amma digər halda isə onun tərcümə elədiyi məqalələr dediyinə görə ona görə zi artiklini istifadə edirik. Düzgün cavabımız D variantı olacaq. Dördüncü testə baxırıq burada. Əvəzlikdən söhbət gedir. Əgər cümləmizə baxsaq, sualımız inkarımız olmadığına görə A variantı anything-lə, C variantı anyone-a atarıq. Sonra cümləni tərcümə edirik. Deyir, mən deyir sizə bu gecə gələnədim, səni deyir görməyə gələ bilərəm. Mənim deyir sənə söyləyəsi nəyimsə var deyər. D variantı something-i götürəcəyik. 5-ci testə baxırıq burada. 5-ci testimizdə antonim istəyir. To sell satmaq deməkdir. Antonimi to buy almaq olacaq. Show göstərmək, send göndərmək, give vermək, have var malik olmaq uyğun gəlmir. 6-cı testdə yenə düzgün artiklı tapmalıyıq burada. House, ev sözümüz sayılə bilən təksim olduğuna görə a little house deyəcəyik. İkinci tərəfinə isə baxsaq, biz birinci tərəfi e, ikinci tərəfi isə far from the river deyirik. Yəni çaydan uzaq olmayan müəyyən elədiyinə görə düzgün cavabımız burada e, z, c variantımız olacaq. 7-ci testdə baxırıq. Subject fan sözümüz sayılə bilən tək isim olduğuna görə artikl-dan işlənər. Artikl-dan bizə bir A variantımız Zemo, bir də Y variantımız Zemost verilib. Mo müqayisə dərəcəsindədir və qarşısında heç vaxt Z artikl işlənməz deyə səhvdir. Düzgün cavabımız Y variantı, Zemost cavabımızı götürəcəyik. 8-ci testdə baxırıq burada. Textbook sözümüz cəmdə olduğuna görə A-dakı ziz, bir də C variantı zisi atarıq. Digər variantlarımız uyğun gələr. İkinci tərəfinə baxdıqda xəbərimiz yenə R cəmdə olduğuna görə biz ikinci tərəfə cəm olan yalnız B variantını götürə bilərik. Y variantı əslində yiyəli əvəzliyin heç bir fərqi yoxdur. Sadəcə yiyəli əvəzliyindən sonra bizə isim verməyib. Həm də biz tərcümə eləsək ki, mənim kitablarım mənimkidir deyə bilmərik. Ona görə səhvdir.
B variantı ona göre uyğun variantımızdır. Bu kitablar deyir mənimkidir, lakin deyir onlar onlarınkidir. 9-cu testə baxırıq biz burada. Verilən sözün sinonimini istəyir bizə. Post göndərmək deməkdir. Sinonimine baxsaq B variantı send göndərmək olacaq. A-da sıra atmaq, C variantı sol satmaq, left tərk etmək, lost isə uduzmaq, itirmək mənasındadır. Onda düzgün variantı seçməliyik. Time vaxt sözümüz sayıla bilməyən isimdir. Sayıla bilməyən olduğuna görə A, B və C variantını atarıq. Cümlədə sual və inkar olmadığına görə N-ni buradan atsaq, düzgün cavabımız G variantı maç olacaq. 11-ci testə baxırıq. Yenə variantlara baxsaq, əvəzlikdən söhbət gedir. One of the tourists deyir, turistlərdən biri Rusiyalıdır. The other was Ukraine, digəri isə Ukraynalıydı. So, beləliklə, deyir, onlar başa düşə bilmədilər. Yəqin ki, bir-birin olar. Düzgün variantımız B variantı. İç az olacaq. Əvvəlcənin ismin adı çəkilmədiyinə görə Y variantı N-ni atarıq. Həm də burada sual və inkarımız yoxdur. Onlar özlərini başa düşmədilər. Düzgün variant tərcüm olunmaz. AV-dən sonra isim lazımdır. EV-dən sonra isim lazımdır. 12-ci testə baxırıq. Hesat sözümüz isim olduğuna görə yəli əvəzliyin isimlə işlənənlərindən bir biz burada bir D variantını atarıq xoyursu. Yerdə qalanlarımız uyğun gələr. İkinci tərəfinə baxdıqda isə əzəz bağlayıcısını verib və nöqtələrdən sonra isim olmadığına görə biz burada A variantını hönə atarıq. Y variantı maid atarıq isimlə işlənər. Him obyekt aldı xəbərdən sonra işlənər. Düzgün cavabımız C variantı olacaq. Mənim saçım deyir, onunki kimi qaradır. 13-cü testə baxırıq burada. Nearest verib, nearest sifətin üstünlük dərəcəsində olduğuna görə Z artikli ilə işlənər. İkinci tərəfində isə minik maşınlarının qarşısına bay verərsə, bu zaman heç vaxtı artikl işlətməyin. Düzgün cavabımız A variantı olacaq. The nearest way to get there is by car. 14-cü testə baxırıq. Z artiklını verdiyinə görə cümlədə sifətin üstünlük dərəcəsini axtaracaq. Biz burada yalnız C variantı longest və largest götürəcəyik. Əgər cümlədə and bağlayıcısı verilərsə, hər iki tərəfində dərəcə eyni götürülür. 15-ci testdə bizə zən bağlayıcısını verib, yenə sifətin dərəcələrindən danışılır burada. Zən olan yerdə sifət üstəqilə er və yaxud da mor axtarmalıyıq. Bizə də yalnız B variantına öl yəni verib. 16-cı testə baxırıq. Fond of sözünü verib, fond of xoşlamaq mənasındadır. Sinonimi like sözüdür. Like xoşlamaq C variantımız olacaq. Hate nifrət etmək, learn öyrənmək, play oynamaq, speak danışmaq uyğun gəlmir. 17-ci testə baxırıq burada. Water su sözümüz sayıla bilməyən ismimizdir. Sayıla bilməyən olduğuna görə many, few, very many və few-nu atsaq D variantı little cavabımızı götürəcəyik. Çayda az su var idi və biz deyir onu keçməyə qərar aldıq. 18-ci testə baxırıq. Nöqtələr üçün times verib dəfə mənasında sayıla bilən isimdir. Ona görə də biz cəm isimlərlə işlənən many, several, a lot of variantımız burada uyğun gələrdi. Have, lot-un, yəni es-ini vermədiyinə görə səhvdir. Düzgün cavabımız burada 1-2 variantımız, olacaq D variantımız. Maç da sayıla bilməyən isimlərlə işlənir deyə səhvdir. 19-cu testə baxırıq burada. Definitionları tapmalıyıq. Idle tənbəl deməkdir. Delicious dadlıq, calm, sakitdir. Idle tənbəl olduğuna görə biz baxırıq burada. Not working hard verib, yəni çox işləməyən. Birə A variantını götürəcəyik. İkinciyə delicious dadlı sözünə götürərək C variantını having a very pleasant taste or smell. Burada dad və yaxud da qoxu mənasında yəni çox xoş olan bir şey deyilir. Calm sakit sözünə də not excited, nervous, upset. Yəni hansı ki çox deyir, nədir, həyəcanlı, əsəbi və yaxud da məyus olmayan bir insana deyilir. Düzgün cavabımız 1-ə oldu A variantımız, 2-yə oldu C variantı, 3-ə də B, ümumilikdə A variantı. 20-ci testə baxırıq. Apostrof S apostrofdan yəli kaldan danışır burada. Child, təki child, cəmi children olan sözümüzdür və heç vaxt S qəbul etmədiyinə görə biz 2-dəki children-ı S apostrofu və 3-də child-ı artırılan S apostrofu atarıq. 1. The child's remarkable talent və 4-dəki the children's daily attendance sözümüz düzgün variantımızdır. 1-4 variantımız B variantı. Təkid apostrof S ilə düzəlir, cəmi də S apostrof S ilə düzəlir. 21-ci testə baxırıq. Burada yenə plural nouns cəm isimləri soruşur burada.
bir de, iki de, aslında hamısını S artırılıb. Yani bunlar bizim, biz demişik, cəm isimlerde de S şekilsi nəzərdə tutulur. Lakin sözün artırılma forması var ki, bəzi değişiklikler olur. Eğer sözün sonu Y hərfi ile bitersə ve Y hərfindən əvvəl samit gelirse, Y hərfi ay'ya çevrilir ve S artırılır. Ona göre de birincideki domitoris sözümüz səhvdir. İkincisi de Y'dan əvvəl sait gelip, ona göre dəyişliyi olmalı değil, düzdür. Üçü de Y'dan əvvəl A samit verip dəyişliyi olmalı idi, səhvdir. Dördüncü de Y'dan əvvəl T verip samitli dəyişikliyi olmalı idi. Beşinci de trace düzgünümüzdür. Altıncı da railways düzgün variantımızdır. 2, 5, 6 variantımız olacaq D variantı. 22'de yerli əvəzliyindən danışır. Waterfalls cəmdə olduğuna göre biz burada D variantı those ve Y variantı these götürə bilərik. Eğer bir cümlede o ve Z sözünü veribsə, bu zaman uzaklık bildiren those sözünü götürəcəyik. Look at those, waterfalls, o ve Z. 23'e baxırıq. Qayıdış əvəzliyindən danışır. Hansı ki, qayıdış əvəzliyini biz şəxs əvəzliyinə baxıb düzəldirik. Yəni, he görəriksə, himself götürərik. 2'de Z görəriksə, Zem servisi aktarmalıyıq, av ve servis səhvdir. 3'de we veribsə, av ve servis aktararıq deyə səhvdir. Ama 4'de she veribsə, herself düzgün variantımızdır. Ona göre 1, 4 variantımız Y variantı olacak. 24. testə baxırıq. Positive case yəlik halı soruşur burada. Birinciye baxırıq. The senators of was firmly rejected verib. Bu düzgün variantımızdır. Senatorun təklifi deməkdir. İkincisi de Judy Scott verib. Judy'ye has got olduğuna göre bu yerli kalı sayılmaz. Üçüncüye, eğer leta apostrofesi artırılarsa bu asın kısa forması deyini yerli kalı değil. Dördüncü de I don't know. Eric Blair's pen name. Yani Eric Blair'in gələm, yani nickname mənasını verir. Burada ona göre düzgün cevabımız 1-4 variantımız A variantı olacak. 25. testə baxırıq burada. Düzgün variant deyir. Yəni burada artiklin E və N-in düzgün işlənməsi və ismə görə işlənməsindən danışılır. Peloşin çirklənmə sözümüz sayılə bilməyən isimdə artiklin işlənməz deyə birrər səhvdir. İkincisi de violence zorakılıq sözümüz sayılə bilməyən isimdə artiklin işlənməz səhvdir. Düzgün cavabımız 3 olacaq, bir də 4 olacaq. A shallow valley və bir də a stone wolf sözümüz. 26-cı düzgün cevabımız 3-4 A variantı olacaq, özür istəyirəm. 26-cı testdə possessive case yəlik halı soruşur. Biz burada baxsaq yəlik halda children-a S artırıb deyə səhvdir. İkinci testimizə baxırıq. His father sight verib düzgün variantımızdır. Burada apostrofes düzgün artırılıb. Üçüncü də bizim baxırıq the cashier's check verib düzgün variantımızdır. Lakin 4'də today bugün sözümüz vaatlik bildirən isimlerden de heç vaxtı S artırmaq olmaz. Düzgün cevabımız burada olacaq. 1 olacaq 2, 1 olacaq 3. 2, 3, B variantı. 27. testə baxırıq burada. Adjektiv sifətləri seçməliyik. Burada sifətimiz difficult, çətin sözümüz. Bir de grateful, minnətdar sözümüzdür. Burada aircraft, bu mürəkkəb isimdir. 4'də də ən şəkilçisindən bilmək olar ki, bu artıq isim cəldən şəkilçidir. 1, 3, D variantı. 28-ci testə baxırıq. Nöqtələrdən sonra isim veribsə, biz bura yəlik hal axtarmalıyıq. Yəlik halda apostrofes və S apostrofla düzəlir. Əgər bizə əvəzlik veribsə, yəni törəmələrdən veribsə, mütləq orada apostrofes axtararıq. Çünki onlara heç vaxtı S apostrof artırmaq olmaz. Ona göre de baxsaq bizə uyğun variantımız bir burada nobody variantımız səhvdir. Çünki nobody özündən sonra isimlə işlənməz. My ola bilər düzgünümüzdür. Üçdə nobody apostrofesi artırıb bu düzdür. Bayaq biri atmışdıq çünki apostrofesi yox idi. My da müstəqil işlənəndir isimlə işlənməz deyə səhvdir. Düzgün cavabımız 2-3 variantımız A variantı olacaq. 29-cu testə baxırıq. Yenə yiyəlik haldan danışır. At Mr. Brown's concerts verib düzgünümüzdür. Eğer ad ve soyadın karşısına Mrs. ve Mr. sözünü verirse apostrofes olmalıdır. Mini S artırıb deyə ikincisi de səhvdir. Üçdə at John's cake house ola bilər düzdür. Dördüncü de eğer ad ve soyadın karşısına Z artıqlı işlenirse bu artıq ümmüşlək olur. Yəni ümləşmiş olur ve ona da heç vaxt apostrofes artırmaq olmaz. Düzgün cavabımız burada olacaq. 1, 3 variantımız B variantı. Ve nəhayət 30-cu testə baxırıq. Nouns isimleri seçməliyik. Gərəc qaraj sözümüz isimdir. Gloomy tutkun ola bilməz. Qadına bağban sözümüz isimdir. Düzgün cavabımız 1-3 variantımız olacaq. Düzgün cavabımız A variantı. Sağ olun, növbəti test izahında görüşənədək.